mən bilmirəm, həmin Omnimax-a kömək edə bilərsiz? A, burada kömək lazım deyil. Burada ya səs lazımdır, ya pul lazımdır, ya da ki həvəs, dəhşətli həvəs. Mən qorxuram ki, siz bir mahnını 1000 manatə yazırsınız. Mənim 2000-im var. Bir də nə qərar et? Qısaca bir nəsə yaza bilərsiz mənim üçün? Mən sizə jingle yaza bilərəm. Qəşəng bir jingle. Bu verilişin jingle-ını siz oxuyarsınız. Özdə hədiyyə. Yox, hediyyə istəmirəm. Hədiyyə bilməşəm biznes təncici olur. Mən lazım deyil, yox istəmirəm. Bəli, dadaşməlim. Lyuba necəsən? Sağ olun, siz necəsiz? Kim var orada Lyuba? Murat Dadashov gəlib, dadaşməlim. Murat Dadashov maşın şosu olan? Maşını da var, internetdə oxumuşam, şosu da var. Murat Arif. Yaxşı, qoy keçindirərik. Də Yaxşı. Ürşən gələt gəlsin. Buyurun, keçə bilərsiniz. <laughs> Başladı. Bəli, bəli, buyurun. Bəl, bəl. Salam. Olar mı? Salam Murat, xoş gəlmisiniz. Buyurun, keçin. Təşəkkürlər. Çox sağ olun. Necəsiniz? Sizə, sizə başqa Murad vəd olunmuşdu, amma mən gəldim. Heç bir fərqi yoxdur mənim üçün. Murad popumuz var mı? Yəqin ki, o qədər də yox. O qədər də yox. Ə, çünki bəzən mənim suallarım ə, cəsarətli cavablar istəyir. Amma o cəsarətli cavabları özüm verəcək dərəcədə ə, bir ə, pop sahibi deyiləm. Yəni Murad sadəcə cəsarətli sual verir, cəhətsalətli cavab verə bilmir. Yo, mə ilə gerçi sadəcə olaraq orada mən ə, daha orqanikəm sual verən insan kimi. Amma qonaq olmaq biraz başqa məsuliyyətdir. Bu layihə televizya üçün deyil. deyil. Bu layihə hə. TV üçün deyil, yazısını verirsiniz. Bu nədən irəli gəlir? Bax bu tendensiya ki, e, mən internetə hazırlıqla verişəm, o bu televiziya üçün deyil. Bu nə demədi? İnternetə mi üstünlük verirsiniz ya layihə televiziya üçün kifayət qədər layiqlimi deyil? Bilmirəm. Yəni bu nə tə? Layihə il yarımöncə başlamamışdan öncə formatı beynimdə cazarkən mən anladım ki, bu orta statistik Azərbaycan teleməkanına çıxacaq qədər rahat veriş deyil. Nə suallar baxımından, nə mövzular baxımından ə, Da bu ifadə özü hardasan mənim formatımı bəllidir tamaşaçı üçün. Ki yəni bu bir başqa bir reallıqdır da, bu bir internet reallığıdır, bu bir YouTube formatıdır. Biz verdikdə söyüşdə söymüşük. Eh, Belə pis söyüşlər də olubdur. Yəni ki, hansı tərəfdən baxsan ə, o cümlə özünü hər tərəfli şəkildə doğrudur. Yəni sadəcə söyüşə görəmi? Həmçinin söyüşə görə. Mən yəni, bu mənim formatımı təyin edən bir şeydir. Sizin lider kanalında Sol adlı layihəniz var idi. Orda da eyni ilə dediyiniz kimi yuxarı aşağı, demək olar ki, eyni söhbət idi. Bir məşhur adam gəlirdi, onunla oturub söhbət edirdiniz. Daha sonra musiqi idi, musiqi nömrələri olurdu və Yanlışınız var. E, nə yuxarı aşağı, nə sağdan sola. Necə oldu ki, Murad Arif e, gedib YouTube-da daha çox populyar oldu? Niyə niyə Bakın, baş verdi? Yəni heç bir şəkildə digər verilişmi. Məsələn, qarajda da ictimaiyyət apardım, qarajda da qonaqlarım olur, sual-cavab olurdu. Sual olurdu Radio da səsli verilişlərim olubdu, yenə müsahibə formatında. Heç bir şəkildə yuxarı aşağı eyni veriliş deyil. Ee, popumuz var yakınki harta cesaretine göre hardasa underground dünyasının insanlarıyla müsabayelere göre seçildi və uğur qazandı. Biraz yəni sualım ondadır ki, televiziyada cəsarətli olmağın mənası olan nə idi? Televiziyada cəsarətli olmağın mənası olan müəyyən tələblər idi və mən bunu çox belə hörmət və anlayışla qarşılayıram ki, bu, bu, bu qonaqlar olmaz. Bu, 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 bu mövzulara toxunmaq olmaz. Bu söhbətləri eləmək olmaz. Belə danışmaq olmaz. Belə geyinmək olmaz. Məsələn, köynəyin üzərində ə, hansı bir ifadə yazıla bilməz. Yenə söyüş? Söyüş, nə bilim, şuar Ə, nə hansı bir çağırış xarakterli, hansısa bir simvol, hansısa bir bitki şəkli misal üçün. Yəni bu şeyləri televizya diktə edir, bu təbii qaydalardır. Popumuz var isə bu qaydaları tanımır. Yəni sərbəst bir bloqdur. Hansı mövqeyiniz olub? Ya e, ola bilsin qonağınızın hansı mövqeyi olub ki, ümumiyyətlə televiziyaya e, gələsi deyildi. Ümumiyyətlə kiməyən e, ilk növbədə bizim mən mediaya çox bağlı adamam və media işçisi olmamışdan öncə media fanatı olan bir adamam. Ona görə də mediyada olan əyri əsketiklər olsun, qonşu kanallarda olan qəribə halların müzakirəsi ya mənim sualımla, yaxud qonağımın cavabı ilə bu biraz etik deyil də, məsəl üçün hansısa bir Alma TV-də oturub Armud televiziyasının eee qüsurlarını müzakir etmək etik deyil. Başqa Elçin Əlbəliyin başqa kanallarında və 24 saatlıq efiri etibarı ilə özü də mükəmməl deyil. Yəni bu şeyləri mən təbii ki, tele bir televizoda oturduraraq edə bilməzdim. Mövzuların biri budur. Digər mövzu yəqin ki, hansısa bir nazirliyin fəaliyyətinə, yaxud hansısa bir qurumun fəaliyyətinə. Məsələn, mənim verişimdə ə, Rəşid Mahmudov subyektiv fikrini söylədi ki, Tibb Universitetinin diplomunu biləcəyindən o tərəfə heç bir ıı, ölkə tanımır və bunun gerçəklə olmadığına mən bilmirəm. Bu mənim qonağımın fikridir ki, bunu da məsuliyyəti mən daşımıram əralda. Amma mən təəssümə gətirə bilmirəm ki, bu hansı bir federal kanalda deyilə biləcək ifadədir. Federal N kanal deyilən anlaş bizdə var mı? Mən siz nə demək istəyirəm? Baxaq bu fikrindirsiz söyləyirsiniz. Bəlkə televiziyanı dəyişmək zamanıdır. Bəlkə Əli Hüseyn bəy, dəyişmək zamanı hər zamandır. Onun xüsusi bir zamanı yoxdur. Həyatda nəsə dəyişmirsə, nəsə yenilənmirsə ə o zaman çürümə, iylənmə prosesləri baş verə bilər. Ona görə də mənə görə televiziyanın dəyişmə zamanı bəlkə artıq ifadəsi ilə düz gəlmir. Çünki media interaktiv olmalıdır. Media zamanla ayaqlaşmalıdır. Televiziya 20 bundan əvvəl də dəyişməli idi. 15 il bundan əvvələ dəyişməli idi. Dünən də dəyişməli idi və sabahda. Dəyişmək bizim kursumuzdur. Çünki nəsillər də dəyişir, insanlar da dəyişir, mövzular da dəyişir, nəğmələr də, aranjmanlar da, hər şey dəyişir bu həyatda. Dəyişməyən televiziya varsa, dəyişməyən düşüncə varsa və dəyişməyən düşüncələri təbliğ edən media varsa, o zaman Tamazaşçının əlində alternativlər var, ya pult, ya da gadgetlər vasitəsilə. Ə, sizdən misal xahiş elədim və belə başa düşürəm ki, çəkdiyiniz misal Rəşid müəllimin misalı oldu və biri də əlçin əli bəyliinin başqa kanallar haqqında danışdığı. Yo, ilk ağlıma gələnlər Tural. bu oldu. Hə, Tural, Tural Yusifov çox müzakirə etmişdi kanalları. Məsələn Fatihim, Fatihin olan verilişdə məsələn yayım şurası ilə bağlı müəyyən fikirlər səslənirdi. Sizin sual oydu ki, bu efirə çıxmayacaq misallar deyirsiz ki, yəni hə, bunlar nə efirə çıxsın. Mən bu çıxası... misalları çəkirəm. Ha, efir çıxır bir şey deyildi. Onun təhlilini də mən heç bir kanalın aparıcısı olaraq edə bilməzdim. Murad Arif kimdir? Murad Arif adının altında nə yazaq? Yazaq mı müğənnini, yazaq mı bəstəkar, yazaq aparıcı? Bu sualın ə, cavabının axtarışında biraz səbətlər quruluşunun ə, şərtlərinin ətri qoxusu gəlir. Məsəl üçün müasir dünyada sən Jackie Chan-ı təqdim edərkən vacibdir ki, sən onu aktyor və yaxud müğənnilik kimi təqdim edəsən və dünya bu çərçivələrdən çoxdan keçib. Yəni bir Elenə Gonaqil dedi Gaga olsun, altdan hökmən singer yazılmayacaq. Amma hamı bilir ki, Lady Gaga müğənnidir. Eləcə də hamı bilir ki, Lady Gaga çox gözəl aktris adır. Hansı Hı, ki, Oskarın yaşafından ya Bəli. Bir filmi var da. Bir filmdən deyil axı. Oskar mükafatına ən yaxşı aktrisa kimi əgər namizəd olubsa, o filmi siz minə vura bilərsiniz. O aktyor oyununu minə vura bilərsiniz. Lady Gaga olmasın, Barbara Streisand. Murat, Oskarınız varmı? <laughs> Oskarınız yoxdur. Gəlin sizə bir ya aktyor deyə, ya hələ ki Oskar olmadı. Oskar olanda sadəcə digər Murad Arifdir. Mən hiç Lady Gaga-nın da oscarı yoxdur aktrisa kimi. Mən demək istəyirəm ki bu çərçivələr artıq köhnəlir. Dəyişməkdən danışırıqsa, siz qarşınızda olan fərdi sadəcə rəbb olduğu kimi qəbul edin. Biz sizin də mənim mahnalarımdan danışdığınız müddətdə mən dönüb-olan mahnı müəllifi əsaslandıram ki, niyə almalarınla yazıldı, niyə sənə ehtiyacım var yazıldı. Siz hal-hazırda popumuz varı müzakirədirsinizsə, mən sizin üçün jurnalistəm. Siz əgər ə, hansısa konsertdə çıxıb digər müğənnilərdən daha güclü effekt yaratmağından danışacaqsınızsa, necə ki millət coşurdu, o mövzuda mən sizin üçün müğənniyim. Ümumiyyətlə isə mən Murad Arifəm. Müsahibələrinizdə demisiniz ki, deputat olmağı iddiasız. Murad Arif. Deməmişəm. Bu biraz şey idi, təhrif olunmuş məlumatdır. Aranjman olunmuş ifadə idi. Deməmişəm. Belə bir iddiyam yoxdu, buna vaxtım da yoxdu və bunu da söyləmişəm. Siz mənə də sualım var içə bu məqamda. Buyurun. Adamın boğazına quru, qurudan aparırsınız. Xoşuma gəlir. Hansısa kanalın qara siyasında varmı Murad Arif? Bu gün çox güman ki varam, amma Hansı bir sənəmə fikirləşməliyəm. Buyurun. Yox, hesab edirəm ki, hesab edirəm ki, yoxam, çünki ə, klip təqdimatlarına bütün kanallar gəlir və maqadilin şəkli kimi verirlər. Özünüzü Murad Avroviziya mütərasisi, xəbər eləyirsiz, bu heç kimə sir deyil. Doğrudan hə. da bu sayda bilikləriniz çoxdur. Hə. İctimai televiziyada yayımlanan Avroviziyanın ıı, konsertlərini, Şərhi. şərh hissəsini sizə həvalə etmişdilər. Düzənimcə, ıı, mən sizdən yaxşı elyərdim bunu. Amma siz də pis bacarmadınız. Məncə ıı, bunu bərabər təqdimatla mütləq sivota yetirməlik üzümüzə gələn mövsümdə. Ümumiyyətlə Azərbaycan Avroviziyada olan nəticələr barədə nə deyə bilərsiniz? Dəyər mi? Kəskin danışmaq istəyirəm bu barədə, Buyurun. çünki musiqi adamı kimi məni narahat edən mövzudur. 13-14 dəfə iştirak etməyimizə rəğmən cəmi 2 dəfə Azərbaycan bəstəkarları ilə təmsil olunmağımız yumşaq desək rəzalətdir. Və ölkəmizdə Azərbaycan musiqisinin, mədəniyyətinin təbliğatına bu qədər maraq, diqqət ayrılmasına rəğmən ölkənin özünün ə, təşviqatını, ölkənin özünün təqdimatını, incəliklərini insanının keyfiyyətlərini, mətbəxini, koloritinini bu qədər böyük layihələdə göstərmək cəhdimizə rəğmən ə, orta statistik deməyəcəm. Avropanın əsas mahnı müsabiqəsində biz ə, bunu etmirik. Bu çox qəribədir, həddən artıq qəribədir. Mən Avroviza mütəxəssisi olaraq bilirəm ki, çox təbiiidir. İsveç, Norveç mahnısından çıxa bilər, Yunanıstan, Kipr mahnısından çıxa bilər. İrlandiyalıların mahnılarını İngiltereliler yazabilir. Ama İsveç'in de, Norveç'in de, Yunanistan'ın da, Büyük Britanya'nın da musiki eneneleri dünyaya ve Avrupa'ya bellidir. Azerbaycan biraz sirli ülkedir. Ve musikimizin zenginliğini nezara alarak ve bu ülkenin Geray Zadesi, Semet Zadesi, Eldar Mansurovu, Cavanşir Guliyevi, Nale Mirme Vugar Vüqar Cemal Zade, Göfer Zadesi olmaqla e, 3 dəqiqəlik pop mahnının nə məna şeyidir ki, sən formatı diktə elə, istədiyin ritmidir, mövzunu ver. Amma biz yazaq də və bu mövzu məni şəxsən narahat edir. Kiməsə demisinizmi bu narahatçılığınızı? Kimdən asıldımdı məsəl, kimin qapısında ayrılırsınız? Amma avroviziyayla bağlı toqsquqlarda, mövzularda ilk səsləndirdiyim fikirdi. Görünür özüm əm, kifayət qədər böyümədiyim üçün bu fikir həllini tapmır və yaxud eşidilmir və yaxud da ki, görməzdən gəlir. Mən bilmirəm, yəni bəstəkarlar ittifaqı, mədəniyyət nazirliyi, media bu barədə çox düşünməlidir. Çünki ə, həm ölkədə olan resursların inkişaf etməyə ehtiyacı var. Yəni bir Azərbaycan müəllifi beynəlxalq müsabiqəyə nailəməkdəşlik etməlidir. Bu çox vacibdir. Bu bizə çox vacibdir. Bizim bir xoreoqrafiya qrupu olmalıdır. Təşəvvürsə gətirəndə dadaş müəllim, mən klip çəkmək üçün rəqqasları niyə xarici ölkənə axtarmalıyam? Çünki bu institut olaraq, bu bir sahə olaraq bizdə inkişaf etmir. Və onu çöndürdülər ərzində bəkvokal qrupu yaradılmadı, rəqs qüeyəti yaradılmadı, bəstəkarlar da işlənilmədi. Formatı bilmirik. Yəni bu şeylər üzücü şeylərdir. Şəxsən mən ola bilsin mən biraz demoqoqam və bir də hərdən mahnı yazdığım üçün biraz paxılam. Bizə bu yarışma, Avroviziya bizə lazımdırmı? Yəni məsələn Türkiyə üçün ə, bəlkə də artıq lazım deyil. Amma Azərbaycan üçün bu PR mövzusu o qədər həssas bir mövzudur. Biz davamlı şəkildə bunu üzərində işləməliyik. Avroviziyada həmin o alətlərdən biridir və daha güclü bir alətdir. Çünki e, pop musiqi və futbol bu iki o sahələr ki, harda ki sən öz ənənələrini dikt edirsən, öz adamını tanıdirsan. Yəni Braziliyaların necə göründüyünü. Bəs sizin fikrinizcə biz orada neçə dəfə qalib olsaq bizə artıq piar olunmuş sayılırıq? Mən bunu da izah edim. Dadaş bəy, mənə ümumiyyətlə qalib olmaq şərt kimi e, söylədiyim bir şey deyil və bunu istərdim ki mütləq təqdim edəsəfirə çünki mən Avroviziyada qalib olmaqdan danışmıram. Mən Avroviziyada Azərbaycan mənsə də favorit olmaqdan danışıram. Məsələn bu il Hollandiya mahnısı qalib gəldi, amma mən orada hiss etdim ki, orada Hollandiya mahnısından ziyadə 4-5 favoritlər var ki, o həftələr ərzində o ölkələr üçün saysız-hesabsız fənatlar yığıdı. Biz hər zaman Yunanıstandan çox koloritlər nömrə gözləyirik. Biz hər zaman Türkiyə iştirak edərkən orada darbuka, orient məqamları gözləyirik. Kiprdən eyni ilə Həmçinin də Azərbaycandan da Azərbaycan mahnısını gözləmək. Yəni biz hər dəfə birinci olmayanda çox üzülməyək. Əsas sorun üzülməyək, amma biz 3-cü şey. olaq, hər zaman olduğa düşək və düşə bilərik və bu həvəs var, bu potensial var, lakin istifadə olunmur. Mən anlaya bilmirəm. Əgər məsəl üçün ötən il AİS-in I, sellin, I e, Cross My Heart mahnısı, amma dam ki finala keçmədisə Və yaxud da ki Dilarə Qazımovun oxuduğu mahnını, və yaxud da ki Elndorun oxuduğu mahnı onluğa düşməddisə məntiqli olmazdı məhsə bir musiqidə balabanlı tarı, kamançanı, yəni populist istəmirəm görünüm. Amma bunu digər ölkələr edirsə, bizdə də bu varsa niyə də yox? Azərbaycanda seks shop lazımdırmı? Hesab edirəm ki yox, buna bir ehtiyac yoxdur. Bəs bu sualı niyə röydən soruşursunuz? O həmin məhz həmin o buraxılışın bir e, məzəli epizoduydu. Ola bilsin ki, kimlərinsə düşüncəsində uğurlu olmayan bir zərafatdır. Mən orada çox məzəli bir cavab üçün o sualı verdim. Başa düşdüm. Yəni mən, mən də eyni məqsədlə verdim, ki, amma oyunun cavabı e, mənim sualımdan qat-qat gülməli olacaq. Olmadı. Bilmirəm. Yəni biz onu təqdim etdik, artıq fikir tamaşaçıya gəlir. Onda alın. siz mənim indi vəziyyətimi başa düşürsüz. Yox. Nə nə nadı Hans Kanc. Mən deyidi məqsəd nə verdim heçnə alınmadı. Heç nə olmaz. Gəlin belə eləyək. Murad, e, mən sizə bir sual verim. Musiqi təhsili olmayan Murad Arifin musiqi sektorunda bu qədər uğur qazanmağı ümumiyyətlə Azərbaycanda show biznesinin vəziyyətinin ən gözəl göstəricisidirmi? Bizim musiqi sektorumuzun vəziyyətini Azərbaycan trendləri təyin edir daha çox. Qaldı ki, mənim peşəkar olmayaraq uğur qazanmağıma bu çox geniş yayılmış bir ə haldır. Azərbaycan da arxitektor olub, ixtisasça arxitektor və ya təhkim olub, kariyer dərəcəsindən yüksələn insanlar var. Murat, bizdə niyə show biznes sözü qalmaqala sinonimidir? Belə pis davranışa sinonimidir. Aha. Formalaşmaqda olan əzəl telekanallar ə, son 10 il, 15 il bundan öncə ə bacardıqları qədər ölkəmin istedadlı, zövqlü, maraqlı, hətta yaxşı məktəb görmüş insanların üz-üzə qoydular, toqquşdular. Təbii ki, onların da canında az deyil. O kontekstdəki sənət adamı ümumiyyətlə emosional olur. Yersiz məqamda yersiz ifadələr də deyə istifadə bilər. Bundan xayib tutmaq, reytinq qazanmaq, öz statistik qalbasalarını daha çox satmaq niyyətində olan əzel televiziya institutları bacardıqları qədər e, sui istifadə etdilər. Klip saatları yığıldı, qalmaqal verişləri çoxaldı. Başa düşdünüzmü? Və orta statististik Brilyanti Zülfiyəsi, Aygünü Faiqi artıq mahnı yazıp klip çəkmək həvəsində olmadılar, çünki bunun mənası yox idi. 10-15 il bundan əvvəl YouTube dövrü yox idi, Instagram yox idi, Facebook yox idi. Və bu süjetlər çoxaldıqca, e, insanlarda da artıq rəy yarandı. Hə, müğəni demək nə deməkdir? Hə, içir, ağzına gələni danışır. Hə, falan şəkildə özünü təqdim edir və yaxud özünü təqdim edə bilmir. Mən senzura tərəfdarı deyiləm. Məsəl üçün bu gün Azərbaycanda MTV kanalı olduğu üçün Murad Arif rahat bir şəkildə özəl kanallara, bir hansı verişlərə, mən kanala yox, daha doğrusu verişlərə getmirəm. Çünki mən mahnı yazdırıram, mən klip çəkdirirəm və mən musiqimi PR edərək xalqın diqqətini qazanıram. Amma 15 il bundan əvvəl mən də məcbur idim orda palaza bürünüb yerlə sürünməyə. Yəni Yəni yeganə yolu budur o vaxt. Yəni bu bir dövr idi, bunu media etdi. Müstəqil media ehtizamanında. Yəni bu sizə. sizə bizə daha çətindir hər şeyi yenidən başlamaq, amma məcburuq. Və ona görə də, o sujetlərə görə də, o başlıqlara və xəbərlərə görə də, o jurnalist və aparıcılara görə də, şou biznes sektoru olaraq qeyri-ciddi, bəzən əy yaşlıq, bəzən pozğunluqla, eee, sərhədlənən bir çevrədir. Mehribanlıq olsa yaxşı olacaq. Mehribanlıq olmasa, onlar biraz da qalxacaq. Əşriliqçi satçı cavabı idi. Təşəkkür edirəm sizə. Bu gün qonağım Murad Arif idi. Onunla hər şey haqqında söhbət elədik. Ümid edirəm onu özünüz üçün növbəti dəfə kəşf etdiniz. Çox sağ olun, təşəkkür edirəm Murad gəldiyiniz üçün, vaxt aptdığınız üçün. İşinizdə də uğurlar. Sağ olun. Sonda isə Dadaşninski Dadaş Dadaş oğlunun fikirləri. Tək qalanda ürəyinizdə özünüzdən bir söz soruşun. Oxumaq deyəndə gözünüzün qabağına nə gəlir? Kitab ya mikrofon? Cavabı səmimi desəzs kim olduğunuzu biləcəksiniz. Məni sosial şəbəkələrdə axtarın. انشيات كرة هلا ليس خضافيس